Salam Turqay, özünü 60 saniyədə tanıt. Salam, mən Turqay Həsənov, 27 yaşım var. Lüksemburq şəhərindən qatılıram. Yay düşərgəsində günləriniz necə keçir? Yay düşərgəsində günlərim çox maraqlı keçir, təntənəli keçir. Hər gün tədbirlərimiz olur, hər gün panellərimiz olur, onlara qatılırıq və əyləncəli, maraqlı günlərimiz olur. Qatıldığınız panel və tədbirlərdən nələr öyrənmisiniz, nələr qazanmısınız? Sağ olsunlar, bizə çox geniş biliklər verirlər, çox yaxşı şeylər öyrənirik onlar sayəsində. Tanınmış şəxslər gəlir və onlar sayəsində bir çox məlumatlarımız oldu, biliklərimizi təzələdilər. Turqay, Qarabağdan, Laçından hansı təəssüratlarla ayrılacaqsınız? Çox möhtəşəm təəssüratlarla ayrılıram. Çox xoşdur buraları görmək, buralarda olmaq. Mən birinci dəfədir burdayım və çox yaxşı hisslərim vardı, inanılmaz hisslərim vardı və Qarabağı bir sözlə ifadə et. Möhtəşəm. Qarşıdakı günlərdə uğurlar. Çox sağ olun.